嗨，一点的案例例外生产的有啊，你这个不要想，你难不成？哟，妈！我的妈妈，丽丽，我的妈妈，丽丽。Bugün bişirəcəm paxla plov. Ceyran xanım aşbazdır, fikrimdir. Fox'dan məşğul ol. Bugün biz tərəvə supu hazırlamışıq. Bir də qəşək gözdə. Bu nə da? Gözə! Xəmiri, xəmiri içinə ət qoyulam. Mən ilan gözəsi demədim. Yayımın sponsorları TK Məişət Texnikası və Mətbəx Avadanlığı, Oba Marketlər Şəbəkəsi, İlğım Ədviyyatları, Final Damat Pastası. Biş Düş, Bazar günü, saat 13-də, Xəzərdə.